Salam dəyərli müəllimlər, hər vaxtınız xeyir olsun. Mən Nazim müəllim Ağazadə. Sizlər üçün bir neçə sualın izahını verəcəm. Sualların izahına keçməmişdən öncə qeyd etdim ki, əgər dəsslərimizdə əyani və onlayn iştirak etmək istəyirsinizsə, bu ekranda yuxarıda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. İndi isə keçək sualların izahına. Deməli 18 nömrəli sualda bizə deyir ki, aşağıdakı ABCD kvadratında E və F nöqtələri müvafiq olaraq AB və CD üzərindədir. Tərəflər üzərindədir. Yəni bax bu A ilə AB, AB və CD tərəflər üzərindədir. E nöqtəsindən F nöqtəsi. E nöqtəsindən F nöqtəsi. Sonra AE FC-yə bərabərdir. Bax bu AE FC-yə bərabərdir, FC-yə və 2 santimetrdir. Yazıram 2 santimetr və 2 santimetr. Kvadratın sahəsi 144 santimetr kvadratıdırsa, kvadrat santimetrdirsə, rənglənmiş hissənin sahəsi nə qədərdir? E, bilirsiniz ki, fiqurumuz kvadratdır. Deməli, kvadratın da sahəsi bir tərəfinin kvadratına bərabərdir. Məsələn, bu kvadratın tərəfinə bir a desəm, a-nın kvadratı bərabərdir necəyə? 144-ə və hansı ədədin kvadratı 144 edir? A = 12-nin kvadratı 144 edir. Deməli kvadratın tərəfi neçədir? Kvadratın tərəfi 12-dir. Kvadratın tərəfi oldu 12. Hə, kvadratın bilirsiniz ki, bütün tərəfləri bir-birinə bərabərdir. Əgər BC hissəsi 12-dirsə, AB hissəsi də 12-dir. İndi əgər bu hissəsinə kətişibsə, AE 2-dirsə, bura düşəcək neçə on? Üstüncü bütöv 12-dir. Sonra digər tərəfi də 12-dir. Aşağı hissə də bura gedisə, burada olacaq neçəsə 10. Hə. İndi mənə deyir ki, rənglənmiş hissənin sahəsi nə qədərdir? Bax bu rənglənmiş hissənin sahəsini tapmalıyəm mən. Bunu üçün nə edərəm? Ümumi kvadratın sahəsindən, ümumi kvadratın sahəsindən çıxaram bax bu rənglənməmiş hissələrin sahəsini, məndə qalar rənglənmiş hissənin sahəsi. Bax belə. İndi bu rənglənməmiş hissə nədir bizdə? Hansı fiqurdur? Düzbucaqlı, üçbucaqdır. Baxın, düzbucaqlı üçbucaqdır. Bunun deməli EB ilə BC katetlərdir, EC də hipotenuzudur. Yəni 90 dərəcədir düzbucaqlı üçbucaqda bu B bucağı və 90 dərəcənin qarısındakı həmişə hipotenuz olur. EC hipotenuzluğu, EB ilə də BC katetlərdir. Digər fiqurda düzbucaqlı üçbucaqdır və bu da eynidir. Ölçülərə baxın, katetlər 12 ilə 10. Yəni bunların sahələri bərabərdir. Birinin sahəsini tapıb ikiyə vursam mənə kifayət eləyəcək. İndi mən baxıram, məsələn AB e, BC, -si, yəni bax bu hissəyə. İndi bu üçbucağın sahəsini tapmaq üçün düzbucaqlı üçbucağın sahəsi, düzbucaqlı üçbucağın sahəsi, bu a ilə b katetlər olsun. Bu da c fetonz olsun. Düzbucaqlı üçbucağın sahəsi katetlərin hasilinin yarısına bərabərdir. Bax belə, bu qaydamız, düsturumuz. İndi isə bu düsturu tətbiq edəyək. Deməli 10-u vuracağam 12-yə, katetlər 10-la 12-dir. Böləcəm 2-yə. Bu da necəriyəcəy. 10-a 12-ə -10 vurduqda 120, 2-yə böləndə 60. Deməli, birinin sahəsi 60dursa, sahə, 2-dən də axı ah, eynidir. O zaman ikisinin sahəsi 60 vurulsun 2, eləyəcək 120. Hə, ikisinin sahəsi oldu 120. İndi mən ümuminin sahəsindən, bu ümumi kvadratın sahəsindən 144-dən çıxıram bu 2 dənə boş olan hissələrin sahəsini və qalar ancaq rəngləmişsən sahəsi. Boş olan hissələrin sahələri cəmi elədi 120 tayuzun 4-dən çıxanda qalacaq bu da neçə? 24 kvadrat santimetr. Bax belə. Doğru cavab oldu. 24. İndi isə keçirəm növbəti suala. <laughs> Növbət sualda bizə deyir fiqurun perimetrinə tapın. Hə, necə nə edəsəm bu tip suallarda nə edirik? Baxın bu aşağı bütöv 18 düzdür. İndi mən çalışacağam ki, bunu tamamlayım, tamamlayım. Mənə kömək olsun. Bilirsiniz ki, perimeter fiqurun perimeter kənarlarının cəmidir. Ha. Baxıram burdan. Baxın, bax bu hissə, rənglədiyim hissələr aşağı onu təsvirləşdirəcək. Yəni aşağı 18-ə qədər olacaq. Rənglədiyim hissələr. Baxın diqqətlə. Baxın bu rənglədiyim hissələri yuxarı qaldırsam və bunu yuxarı qaldırsam aşağıdakını yuxarı qaldırsam, hamsını yuxarı qaldırsam, bu aşağıdakında və bunu da. Bütöv 18 verəcək. Deməli rənglənmiş hissələr, o qırmızı ilə rənglənmiş hissələr nə qədərdir? 18-dir bütöv. Aha, bunu bildik. Sonra məndə hansı tərəf qalıb? Məndə qalıb bax bu kənar 10-dur, bu da məlumdur. Aşağı 18-dir. Sonra baxım bax bu hissə qalıb 4, 2. Sonra bu 4dursa, bunun qarşısında 4 olacaq. Bu 6dursa, bunun qarşısında 6 olacaq və bu hissədə 8-dir. Hə, bir də bu da qırmızı olmalı idi. Bir saniyə. A, belə. Hə, indi mən nə edəcəm? Mən indi kart keçələri toplayacağam. Ürək necə toplanır? Əvvəlcə başlayıram burdan. 10 üstə gələsin. Bax bu qırmızılar ümumi bütöv 18. Sonra keçirəm göylərə. Üstə gələsin 4. Üstə gələsin 2. Üstə gələsin yenə 4. Üstə gələsin 4 üstə gəlsin 6 üstə gəlsin 6. Sonra nə qaldı burada? 8 qaldı. Üstə gəlsin 8 və aşağıdakı 18 qaldı və üstə gəlsin 18. Bax belə. Üstə gəlsin 18. Bu oldu mənim fiqurumun tərəflərinin cəmi. İndi mən də bunu ümum toplasam, neçədən 18 var, 2-dən 18 var, eliyəcək 36. Sonra neçə də burada 1 2 3 4 dənə 3 dənə 4 var. Eliyəcək 12. Sonra neçə var burada? Elə biri-biri də toplaya bilərəm də. 10, 18, 28, sonra 32, 34, 38, 42, 48, 54, 62, 62 üstünə də 18 gələndə eləyəcək 80. Bəli. Elə də neçə? Elədirsə 80. Deməli, fiqurumuzun perimetri nəcisdir? Fiqurumuzun perimetri 80-dir. Doğru cavab oldu B variantı. Bax belə, ümid edirəm ki, aydındır sizə. Keçirəm növbəti suala. Deməli görə növbət sualda nədir? Növbət sualda bizə belə bir fiqur verilib və sahəsini istəyir. Bu görürsüz ki, birinci fiqur kvadratdır. Baxın, bax bu fiqur nədir? Kvadratdır. Kvadrat. Çünki bu hissəsi 4 addır, burada 4+6 deməlum qarşısında 4 addır bu hissəsi də 4-dür. Kvadratın sahəsi bir tərəfinin kvadratıdır. Yəni bir tərəfi nədir? 4-dür. 4a-nın kvadratı, baxın, 4a-nın kvadratı. Bu kvadrat hər kəsə aiddir. 4-ün kvadratı 16, a-nın da kvadratı a kvadrat. Keçdim ikinciyə. İkinci, i̇kinci gördüyünüz fiqur düzbucaqlıdır. Eyni var və uzunluğu var. Deməli, düzbucağın da sahəsi m vursun uzunluqdur. 2-ni 3-ə vururam, 2a-nı 3-ə vururam. 2-ni 3-ə vuranda 6, a-nı da 3-ə vuranda a-nın kvadratı. Sonra keçirəm digərinə. Digər fiqurda kvadratda 2a k olan. Baxın. 2a və 2a. Bu da g-nin kvadratı eləyəc 4a-nın kvadratı. Digərdə digərdə düzbucaqlıdır. Digərdə olacaq belə. Burada da 3a 4a, 3a-nı 4a-ya vura biləndə 3*4=12, a-nı aya vura biləndə a-nın kvadratı. Və fiqurun sahəsini istəyir, aşağıdakı fiqurun sahəsi. 16 a kvadrat, 6 a kvadrat, 22 a kvadratı, 26 a kvadratı, 26 a kvadratının üzərinə 12 a kvadrat gələndə eliyəcək neçə? 38 a-nın kvadratı. Belə. Bax belə müəllimlər. Sağ olun, inşallah növbəti videolarda görüşənədək.